Kayıtlar Vadisi. İskender xəstəxanada. İskender müəllim, İskender müəllim, gecə vaxtı xeyir ola gəlmisiniz xəstəxanaya. Beynimi nəyə xarab eləyirsiniz? Qardaşımıza güllə dəyibdi, gəlmişik baş çəkməyə. Bizə xəbər çatıbdı ki, Ələmdarı qardaşınız vurub. Onu deyən oğlan başını kubikdən betona vurur. Mənim qardaşımın ayaqları şikəstir. Nəysə, maz kimi xarab eləməyin. Mən getdim, davay. İskender müəllim. İskender müəllim, müsavi yanlış qaldı. Ay, İskender müəllim. Hara getsən? Kurdu, mayizdirə. Mematinin yeznəsi aşıbqa bıraxıb. Polad qaqaş, ürəyim partlayır. O məştağıda bizə necə hörmətim var idi. Mənim yeznəm soxdu papağımı yerə. Kişinin başına iş gələr də. Nə kişi ala? Kişiyə. Səydəşləmədən hə? Yeznən səhv eləyib. Ondan sənə nazarı çəkim mən. Səndən cahl oğlan var ha? Pis oğlanlar var həyatda. Yeznənin yandırılması. Adam məni vuraq. Bu kertenkele kimdi can? Adam mən neynəmişəm o qazım? Dəyiyorsun, dam ayaqda bu. Köpək oğlu hemen oğlandı. Mematin yeznəsi də. Köpək oğlu senin otuvu yandıracağım. Adam məni nəyimi yandırırız ağı? Məni günahım nədir ağı? Bir kəlmə qoy ağzıma kim söz deyim də. Sən məni nəyə görə öldürürsən? Qoy deyim də, yandırma sən atı görü. Benzin tökmə, adamın litri 2 manatdır, nə üçün zay edirsən? Sənin başıva donanım. Benzin takmaq olur. Yandır köpək oğlunu. Sen benim arvadına göz vurmuşsan alçaq. Mini gül kimi arvadı var. Alçaq. Yandır köpək oğlunu. Məni öldürmədin, yazımağıma tivil canım. Vay dada, ada öldürürlər, kömək eləyir. Vay cəmaata da eləməyin də, yandırma. Mən neynəmişəm, göz vurmuşam, mənim gözüm xəstədir, mən neynəyim? Mən bilə-bilə eləməmişəm, adamları yandırırlar, mən bayaqdan deyirəm, məni yandırmayın, vay dada, kömək eləyir. Qıza, gəlin köməyə, qardaşlar, bacılar, adam məni nə üçün öldürürsünüz? Yandırmayın məni. Vay cəmaata da eləməyin də, yandırma, mən neynəmişəm? Məni öldürmədin, yazımağıma tivil canım. Vay dada, ada öldürürlər, kömək eləyir. Adamları yandırırlar, mən bayaqdan deyirəm, məni yandırmayın, vay dada, kömək eləyir. Qıza, gəlin köməyə, qardaşlar, bacılar, adam məni nə üçün...